Daxili İşlər Nazirliyi Nəqliyyatda Baş Polis İdarəsinin, Su Nəqliyyatında Polis İdarəsinin əməkdaşları tərəfindən xidməti ərazidə qanun pozuntularının aşkar edilməsi və təqsirkar şəxslərin müəyyən edilməsi istiqamətində bir neçə uğurlu əməliyyat tədbiri həyata keçirilib. Belə ki, su polisləri daim Qida Təhlükəsizliyi Agentliyinin müvafiq qurumları ilə birgə mütəmadi olaraq paytaxt ərazisində, eləcə də bölgələrdə, yol kənarında icazələri olmadan balıq satışı ilə məşğul olan şəxslərlə profilaktik söhbətlər apararaq onlar barəsində qanun uyğun tədbirlər görür. Sonuncu belə tədbir zamanı İdarənin brakonyerliklə mübarizə bölməsinin əməkdaşları Abşeron rayonu Mehdiabad qəsəbəsində Xəzər dənizində ovlanması qəti qadağan edilən nərəcinsli balıqların satışı ilə məşğul olan Əli Məmmədovu müəyyən ediblər. Polis əməkdaşları tərəfindən həmin şəxsə məxsus obyektə baxış zamanı külli miqdarda nərəcinsli balıq aşkar olunaraq götürülüb. Araşdırma zamanı bu şəxsin müvafiq icazəsi və kvotası olmadan nərəcinsli balıqların qeyri-qanuni satışını təşkil etdiyi məlum olub. Baxış zamanı obyektdə müvafiq dövlət qurumları tərəfindən saylarının çoxaldılması üçün Xəzər dənizinə buraxılan körpə nərəcinsli balıqların da tutularaq burada satışa çıxarıldığı məlum olub. Polislər tərəfindən obyektin sahibi Əli Məmmədov barəsində qanunla nəzərdə tutulan qaydada tədbir görülüb. Su polisləri tərəfindən həmçinin adı qırmızı kitaba düşən quşların ovlanması, ekoloji cinayətlər törədən şəxslərin müəyyən edilməsi istiqamətində də tədbirlər davam etdirilir. Lənkəran şəhərində keçirilən reyd zamanı ovçuluq bileti olmadan bu fəaliyyətlə məşğul olan Vasif Qurbanov saxlanılıb. Ondan ümumilikdə 18 ədəd ovlanması qadağan olunan ququşu, qırqovul, çöl ördəyi və çöl qazı aşkar olunaraq götürülüb. Su nəqliyyatında polis idarəsinin əməkdaşlarının xidməti ərazidə keçirdikləri sonuncu tədbir zamanı isə odlu silah sursat aşkar edilib. Bakı şəhəri istiqamətində, Xəzər dənizi sahilində polis əməkdaşları iri daş parçalarının arasında gizlədilən 1 ədəd tapança, 1 ədəd avtomat darağı və 15 ədəd patron aşkar edərək götürüblər. Silah sursatın kim tərəfindən həmin ərazidə gizlədilməsinin müəyyən edilməsi istiqamətində araşdırmalar davam etdirilir. Qeyd edək ki, su nəqliyyatında polis idarəsinin inzibati ərazisinə daxil olan Qızılağac Dövlət Qoruğu, Abşeron, Ağgöl, Şirvan Milli Parklarında, Sarısu və Şahdağ Milli Qoruğu ərazisindəki su hövzələrində qanunsuz olaraq ovçuluqla məşğul olan adı qırmızı kitaba düşən quşları ovlayan şəxslərə qarşı da mübarizə tədbirləri davam etdirilir. Su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən həmçinin qanun pozuntusuna yol verərək Xəzər dənizinin dibi ilə çəkilən dəmir boru kəmərləri və müxtəlif təyinatlı naqilləri kəsib satışını təşkil edən şəxslərə qarşı da mübarizə, eləcə də əməliyyat tədbirləri mütəmadi olaraq davam etdirilir. Qeyd edək ki, qanunla nəzərdə tutulan qaydalar çərçivəsində balıqçılıq və ovçuluqla məşğul olan şəxslərə müraciət edərək bildirilir ki, onların fəaliyyətinə digər qurumlar tərəfindən müdaxilə edildiyi təqdirdə Daxili İşlər Nazirliyinin Su Nəqliyyatında Polis İdarəsinə, eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət edə bilərlər. Sonda vətəndaşlardan Xəzər dənizində və su hövzələrində hər hansı bir qanun pozuntusu ilə rastlaşdıqları halda Su Nəqliyyatında Polis İdarəsinin 012 433 3812 və 012 433 3802 nömrələrinə zəng edərək məlumat vermələri xahiş olunur.